soab ən böyük günah hansıdır? Əziz müsəlmanlar, ən böyük günah şirkdir. Yəni Allah'a şərik qoşmaqdır. Bu günahın necə təhlükəli bir günah olduğunu bilmək üçün baxın, uca Allah Nisa surəsinin 48-ci ayəsində belə buyurur. Şübhəsiz ki, Allah özünə şərik qoşulmasını bağışlamaz. Yəni insan Allah'a şərik qoşaraq tövbəsiz ölərsə, tövbə etmədən ölərsə, bu zaman Allah onu bağışlamayacaq. Burda sual çıxır ki, bəs Allaha şərik qoşmaq necə olur? Nə deməkdir? Allaha şərik qoşmaq odur ki, Allahdan başqasını Allaha xas olan şeylərdə Allah ilə bərabər tutmaq böyük şirkdir. Təkrarlayıram. Allahdan başqasını Allaha xas olan şeylərdə Allah ilə bərabər tutmaq böyük şirkdir. Buna çoxlu misallar deyər ki, aydın olsun. Məsələn, baxın, ibadət kimin haqqıdır? Əlbəttə ki, balaca bir uşaqdan da soruşsaq, deyər ki, ibadət Allahın haqqıdır. Və bilmək lazımdır ki, ibadəti Allahdan başqasına yönəltmək də artıq Allaha şərik qoşmaq sayılır. Məsələn, dua eləmək. Dua özü özlüyündə ibadətdir. Baxın, uca Allah Quranda buyurur ki, ayənin mənasını deyirəm. Mənə dua edin Mən də cavab verim. Yəni Allahı dua eləmək lazımdır. Allah buyurur ki, mənə dua edin mənə. Artıq insan Allahdan başqasına, məsələn, imamlara, peyğəmbərlərə dua eləsə, artıq Allaha şərik qoşmuş sayılır. Necəcə bunu biz pirlərdə görürük. Həmçinin təvəkkül eləmək. Təvəkkül etmək də ibadətdir. Uca Allah buyurur ki, əgər möminsinizsə, Allaha təvəkkül edin. Əgər möminsinizsə, Allaha təvəkkül edin. Təvəkkül odur ki, yəni ki, qəlbin etimadı. Yəni sən qəlbin Allaha etimad etməlisən. Yəni bütün işləri və Allaha buraxmalısan. Yəni qəlbi, yəni Allaha etimad etməlisən qəlbinlə. İnsan ölüllərə, bir qeybdə olana, həmçinin Allahdan başqasının qadir olmadığı bir şeydə, yəni onu ancaq Allah qadirdir. O şeydə bir məxluqa təvəkkül eləyərsə artıq Allah'a şərik qoşmuş sayılır. Məsələn, uşağı kim verir? Ruzunu kim verir? Allah. Bir insan getsə həkimə, gəlbinlə təvəkkül eləsə ona, ona etimad eləsə ki, uşağı verən sən sənsən, gəlbinlə artıq ona etimad eləsə, halbuki uşağı Allah verir, artıq Allah'a şərik qoşmuş sayılır. Məsələn, bir insan gedir pirlərə, ocaqlara gedir və gəlbinlə o öllərə etimad edir ki, mənim işlərimi zaldaca yoluna qoyacaq işlərimi pirlərdəkini ölüllərə təvəkkül etmək artıq bu da böyük şirkdir. Allaha şərik qoşmaqdır yani Allah qorusun. Həmçinin qeybində olanlara da təvəkkül etmək böyük şirkdir. Yəni Allaha şərik qoşmaq sayılır. Həmçinin nəzir də ibadətdir. Nəzir ibadətdir. Məsələn bir insan deyil ki, mən gedirəm falan qəbrə nəzir deməyə. Artı bu Allahı şəriş qoşmaq sayılır. Hətta bəzilərdə ki, mən gedərəm filan qəbrə, filan insanın adına nəzir demək. Həmçinin qurban kəsmək. Qurban kəsmək də ibadətdir. Baxın uca Allah Quranda buyurur ki, Kövsər surəsində ayina mənasını deyirəm. Rəbbim üçün namaz qıl və qurban kəs. Rəbbim üçün namaz qıl və qurban kəs. Baxın Allah namaz qılmağı qurban kəsməklə yanaşı buyurur. Yəni namaz Allaha qurban başqasına ola bilməz ki, yəni namazı necə Allaha qılırıqsa, eləcə də qurbanı da Allah üçün kəsməli. Artıq bir insan Allahdan başqasına qurban kəsərsə, həmçinin Allahdan başqasının adı ilə də qurban kəsərsə, artıq Allah şəriq qoşmuş olur. Məsələn, bir insan Allahdan başqası üçün qurban kəsir. Bu Allah şəriq qoşmaq sayılır. Həmçinin bir insan Allah üçün kəsir qurbanı, amma qurbanı kəsəndə məsələn ya Əli deyir kəsir. Ya Fatimə deyir kəsər, artıq bu da Allaha şərz qoşmuş sayılır. İnsan qurban kəsəndə Bismillah Allahu Əkbər deyir və Allah üçün kəsər qurbanını. Bax belə olmalıdır. Həmçinin məsələn, qeybi uca Allah bilir. Qeybi uca Allah bilir. Necə ki uca Allah Nəml surəsinin 65-ci ayəsində belə buyurur. Belə buyurur. Ayənin mənasını deyirəm. "De, Allahdan başqa göylərdə və yerdə olanların heç biri qeybi bilə bilməz. Qeybi bilə bilməz. Yəni bir insan desə ki, mən qeybi bilirəm. İndi bəzi falçılar çıxır, nə bilim ekstra sxır, nə bilim nə çıxır. Onlar deyirlər ki, biz belə deyirlər ki, qeybi bilir, qeybi bildiklərini iddia eləyirlər onlar. Artı bunlar bunu deməklə Allaha şərik qoşmuş olurlar. Allah qorusun. Və həmçinin məsələn, hər şeyi görən, hər şeyi eşidən, hər şeyi bilən kimdir? Uca Allah. Və kim bu sifətləri Allahdan başqasına versə, artıq həmin insan Allah'a şərik qoşmuş olur. Məsələn, biri deyir ki, imamlar da hər şeyi bilir. Məsələn, imamlar hər şeyi eşidir. Peyğəmbərimiz sallallahu əleyhi və səlləm bu dəqiqə hər şeyi görür. Baxın, hər şeyi eşitmək kimə xas idi? Hər şeyi bilmək kimə xas idi? Uca Allah'a. Allahdan başqasına bunu verdiyin üçün artıq Allah'a şərik qoşmuş olursan insan ilməhlazımdır ki, bu böyük şirk olan günahı ki var, bir insan bunu edərsə, artıq o insan İslamdan çıxmış sayılır. Yəni o artıq insan o insan artıq müsəlman sayılmır və onun bütün elədigi salih əməllər, bütün yaxşılıqları puç olur. Həmçinin böyük şirkdən insanın əbədi cəhənnəmi qazanır. Yəni o insan cəhənnəmə girəcək, oradan heç bir zaman çıxmayacaq. Allah qorusun. Ona görə də bu insan bu böyük şirk məsələlərini, şirklə bağlı olan məsələləri dəqiqliklə öyrənməlidir. Yəni şirkin növləri çoxdur, ancaq bunlar deildi. Burada qısa olaraq deildi. Şirkin növlərini öyrənməlidir ki, onlara düşməsin. Yəni bunun günahı itki içmək, qumar oynamaq günahı kimi deyil. Təbii ki, onlar da böyük günahlardır, amma O insan edərsə, haram qürb edərsə, onda insan dindən çıxmaz. Lakin bu böyük şirk günahını edərsə, artıq o insan dindən çıxmış olur. Yəni kafir olur.